Salam, hər vaxtınız xeyir. Bu videoda PUBG mobil oyunu mövzusuna toxunmaq istəyirəm. PUBG-nin insanlarda yaratdığı asıllıq, əsəb, stres, aqressiya və vaxt itkisi olan zərərlərindən danışmaq istəyirəm. Bu videoda sizlərə bu oyunun zərərlərini izah etməyə çalışacağam. İlk öncə sizə Hindistanda baş vermiş iki dəhşətli hadisənin təfərrüatlarını təqdim edirəm. BBC News Türkcənin məlumatlarına görə Hindistanda 6 saat oyun oynayan uşaq infarktdan ölür. Hindistanın Madhya Pradesh əyalətində 16 yaşlı uşaq PUBG mobil oyununu 6 saat fasiləsiz oynadıqdan sonra infarkt keçirib və dünyasını dəyişib. Ailəsindən verilən məlumata görə Furkan Qureyşi adlı oğlan Nimaç qəsəbəsindəki evində nahar etdikdən sonra mobil telefonunda PUBG oynamağa başlayıb. Ata Harun Rəşid Qureyşi Furkan nahardan dərhal sonra oyunu oynamağa başladı və 6 saat davam etdi. Yıxılmadan əvvəl çox əsəbləşdi və digər oyunçulara qışqırdı, dedi. Mayın 28-də infarktdan ölən Furkanın bacısı Fiza Qureyşi qardaşın bəzi dostları ilə PUBG oynayırdı. Birdən əsəbləşdi, daha sonra qulaqçığını və cib telefonunu atıb ağlamağa başladı və bir də daha səninlə oynamayacağam, sənin üzündən oyunu itirdim, dedi. Evdə yıxılan Furqan dərhal xəstəxanaya aparılsa da xəstəxanaya çatana qədər dünyasını dəyişib. BBC News ingiliscənin verdiyi məlumata görə Hindistanda baş vermiş başqa bir hadisə isə daha da dəhşətlidir. İyun ayında Hindistanın şimalındakı Uttar Pradesh əyalətinin Lucknow şəhərində 16 yaşlı bir oğlanın oyun oynadığı üçün onu danladığına görə anasını güllələyərək öldürməsi ilə PUBG yenidən gündəmə gəldi. Bu hadisədən sonra Hindistan hökuməti ölkədə PUBG mobil tətbiqini bloklamışdır. Sizcə də bu hadisələr həqiqətən də dəhşətli deyilmi? İndi isə bu oyunun ən çox oynanıldığı ölkələrdən biri olan Türkiyədə keçirilən bir sorğudan gələn cavabları təqdim edirəm. Cavabın birində deyilir: oyuna istədiyiniz vaxt başlaya bilərsiniz, amma istədiyiniz zaman dayandıra bilmirsiniz. Xüsusilə də asıllıq artdıqca bütün vaxtınızı oyuna verməyə başlayırsınız. İndi səhərə qədər oyun oynayan və boş vaxtını oyunlarla dolduran insan üçün oyun hər şeyə çevrilir. Yorğunluq, yuxusuzluq, işdən çıxma və stres bir insanın həyatının mərkəzindədir. Başqa bir cavab isə belədir: hər ölüm yeni bir oyun deməkdir. Hər yeni oyun bir başlanğıc və hər başlanğıc yenidən ölüm deməkdir. Bu oyunun döngüsüdür. İnsanların oyunu ortada tərk etməməsinin səbəbi oyuna çox ciddi yanaşmalarıdır. İnsan əsl konfliktdədir. Döyüşünü dayandırıb başqa işlərlə məşğul olmadığı kimi oyunda da elə olur ki, sanki əsl münaqişədədir. Oyunda səsli ünsiyyətin olması və oyunçuların bu məqamda bir-biri ilə qeyri-etik söhbətlər etməsi də var. Cavablardan biri də belədir. Əmisinin qızı ilə evli olan kişi PUBG-də tanış olduğu qızla qaçdığını deyir. Bundan əlavə, dilin sümükləri olmayan və əxlaqi hüdudlardan kənara çıxan oyunda sözlərdə lənətləmədən də istifadə olunur. Ailə üzvü olan və vaxtını belə oyunlara həsr edən ailə başçısı evinin təhlükəsizliyi ilə oynadığının fərqində deyil. Başqa bir cavabda deyilir: oyun ilk dəfə yayılanda gecə saat 2:00-da əmimin oğlu bu oyunu oynayırdı və qarşı tərəf onu ilişdirəndə o oyunda qışqırdı və komanda yoldaşlarına dedi: qalx, yetiş, məni öldürürlər, öldürəcəklər, hardasan, gəl məni öldürürlər. Dayım çox qorxdu və həyəcanlı halda tez otağa girdi. Başqa bir nəfər öz ailəsindən aşağıdakı məlumatları verir. Mənim 2 böyük və 1 kiçik qardaşım var və onların üçü də bu oyunu oynayır. Həqiqətən bu çox pis oyundur. Zamanla şüur altına amansızlıq və asan öldürmə göndərir. Təbii ki, bu həm də çox asıllıq yaradır. Xüsusən də oyunda irqçilik, ağlasığmaz söyüşlər, təhqirlər, əxlaq pozulduqca fikir də pisləşir, dil də. Hələ bu oyunun iqtisadi zərəri də var. Oyunçular oyunda kredit kartı ilə alış-veriş edə bilir və bu vəziyyət özü ilə müxtəlif problemlər də gətirir. Oyunda kredit kartı ilə alış-veriş edildikdə oyun sistemi kredit kartınızı avtomatik olaraq saxlayır. Başqa sözlə,
Fərd oyunda nəsə alanda digər alışlar çox asanlıqla həyata keçirilir. Bəlli bir məbləğdə borc etmək də var. Bu oyun olmaqdan çıxıb qumara çevrilmirmi? Bu elə bir xəstəlikdir ki, həm vaxtınızı, həm də pulunuzu oğurlayır. Zərər üzərinə zərər verməkdən başqa heç bir nəticəsi yoxdur. Nəfsini doyurmaq üçün özünə zərər vermək, bunu hansı ağıl qəbul edər? Bu oyunda ağıl düşüncə yoxdur. Özündən razılıq var. Bu oyunun ən böyük zərərlərindən biri də vaxt itkisidir. Bu oyunun qurbanları bütün gecəni oynayır və səhərlər yatırlar. Təbii ki, oyanan kimi yenə oynayırlar. Bir sözlə 7-24 PUBG təlim diqqət tələb edir. Fikri oyunda olan şagirdin dərsə fikir verməsi çox çətindir. Bu tələbənin dərslərə kifayət qədər vaxt ayırmasını gözləmək olmaz. Səhərə qədər oynayan bir fərd səhər işə necə gedir? Getdiyi halda yuxusuz necə işləyir? Tutaq ki, işlədi. Axşama qədər necə bacaracaq? Bu oyunda bir böyük zərər isə şüuraltı çirklənmədir. Oyun daim döyüş meydanıdır və məqsəd qarşı tərəfi öldürməkdir. Həmişə öldürmək məqsədi daşıyır. Onlar öz dünyalarını tərk edib oyun dünyasında yaşayırlar. Oyunçular ciddi şəkildə amansız olurlar. Təbii ki, hörmət və ehtiram sıfıra enir. Nitqin təzahürləri kəskin şəkildə dəyişir. Çox hirslənirlər deyirlər, ən kiçik mübahisədə onları dərhal öldürək. Nəticədə zorakılığa meyilli nəsil, cəmiyyət yaranır. Daha sonra xəbərlərdəki dəhşətli qətillərə görə bunlar necə insanlardır, onları necə belə öldürüblər deyərək təəccüb edirik. Oyunun mənəviyyata da böyük təsiri vardır. İbadətlərin pozulmasına səbəb olur. Oyuna qərq olan fərd xarici dünyaya deyil, virtual aləmə diqqət yetirdiyi üçün duaya qulaq asmır, ibadət etmir, kitab oxumur, onun dili və qəlbi zikr çəkməz. Nəhayət, bu oyun oyunçuları robotlaşdırır. Bu oyunu oynayanlar müəyyən müddətdən sonra robota çevrilir. Sosiallaşma problemləri yaranır. Düzgün danışa bilmirlər. Cəmiyyətin adət-ənənələrini unudurlar. Misal üçün xəstəni ziyarət etmək, qonaqla məşğul olmaq, ailə daxilində söhbət etmək və s. Bizə və cəmiyyətimizə sağlam düşüncəli, azad vicdanlı, azad biliyə malik nəsil lazımdır. Yoxsa robotlaşmış, kölələşmiş və zehni kirlənmiş bir gəncliyin nə valideynlərinə, nə də cəmiyyətə heç bir faydası yoxdur. Bu videonu çəkməkdə məqsədim sadəcə maarifləndirməkdir. PUBG-nin həqiqətən də bir bəla olduğunu hər kəsin bilməyini istəyirəm. Gənclərimizin və insanlığın bu çirkin oyundan uzaqlaşmasını ümid edirəm. Bu oyunun maddi və mənəvi zərərlərinin nə qədər böyük olduğunun yəqin ki fərqindəsiniz. Məndən bu qədər. Sevgi və hörmətlə, mən Yusif İsaq.